Şəkinin Qoxmuq kəndində abadlıq işləri vüsət alıb. Kəndin ən vacib problemlərindən biri isə yoldur. Hazırda kəndin yuxarı hissəsində yararsız olduğuna görə uzun müddətdir istifadəsiz qalan yollara fəş döşənir. Artıq 3 mərhələdə fəş döşəməsi başa çatıb, yol problemi həll olunub. Ümumiyyətlə 1000 metrdən artıq ərazidə işlər iyul ayında yekunlaşıb. Fəş döşənmiş yollarda qışda belə rahat hərəkət etmək mümkün olacaq. 1 kilometrdən artıq yol bu gün əhalinin tam rahat istifadəsinə verilmiş, gediş-gəliş bütün növ maşınlar üçün, elə-belə əhali üçün rahatlıq yaranmışdır və əhali də bundan çox məmnundur və razılıq bildirir. Kənd əhalisi görülən işlərə görə razılığını bildirirlər. Əvvəllər hətta avtomobillərin çətinliklə getdiyi yolda indi insanlar da rahat hərəkət edə bilirlər. Bu yamaç daimi zəhmət, zulüm içərisində olub, heç bir yükünü minik maşını ilə apara bilməyib. Hamısı gətirib bu düzlərə boşaldırdı, oradan oxarı əksəriyyətimiz dalımızla aparardıq. Bu yolun kənd sovetimiz, bələdiyyə sədrlərimiz, onların köməkçiləri, hamısının birliyi bizim bu işçilərimiz əllərindən gələni öz doğma ailələrinə nə təri can yandırıb, bax bu yollara heylə də can yandırıb. Fəş döşənən yolların 2500 kvadrat metri Azərbaycan kənd investisiya layihəsi çərçivəsində, 2700 kvadrat metri isə kənd bələdiyyəsinin dəstəyi ilə həyata keçirilir. Kəndin digər küçələrinin də il ərzində abadlaşdırılması nəzərdə tutulur. Sevda Rəsulqızı, Orxan Cəfərov, Seymur Yusifov, Kanal S xəbər.